Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Əməkdar artist Tünzalə Əliyeva yenidən xəstəxanaya yerləşdirilib. Axşam Az xəbər verir ki, xərçəngdən əziyyət çəkən aktrisa kimyoterapiya alacağını bildirib. İllərdir 419-cu palataya gəlirəm. Bir ümidim var ki, sağalacağım və sağalıram da. Gəlmələrimin sayını itirmişəm. Amma kimyoterapiya üçün artıq 25-ci dəfədir bu otaqda yeni qonağa. İnşallah bunu da birlikdə yenəcəyi deyə Topluş bacı bildirib.